Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Müğənni Şəbnəm Tovuzlu iyunda 3-cü övladına hamile olması haberiyle gündeme gelmişti. Axşamazın məlumatına göre, her gün yeni fotolarını Instagram sayfasında yayımlayan sənətçinin karnının hiç büyümemesi dikkatten kaçmayıb. Şəbnəmin yalandan gündeme gelmek için hamile olduğu iddia edilib. Elde ettiğimiz məlumata göre ise müğənni övladını abort etdirib. Xəbəri Axşam Aza təsdiqləyən Tovuzlu bildirib ki, buna səbəb arıqlamaq üçün atdığı dərmanlar olub. Uşaq inkişafdan dayandı. 4-cü həftəsində tələf etdik. Qismət alınmadı. İçdiyim arıqladıcı dərmanların təsiri oldu. İndi müalicə alıram. Hamilə qalmaq istəyən xanımlar bu cür dərmanlar içməsin. Bu ilk deyil. Bundan əvvəl də hamilə qalmışdım və uşaq tələf oldu. Onda da arıqladıcı dərmanlara görə idi. Son vaxtlar dərman içmirdim. Amma sən demə, neçə ay dərman içməsən də fərqi yoxdur. Gərək müalicə alıb qanından onu təmizlətdirəsən. Qeyd edək ki, Şəbnəmin bir qız, bir oğlan övladı var.